Балалар телевизорны азрак көргәй. Баллага мойитнең изык турышлыгы каршылык кылышны үтмәй, ашу изык имкан имканкадәр азайтайлы. Баллардан илаһи хислатны талап кылмай, уларны ади мәгэм хорлыктан бәхерман кылайлы. Минемчә, балларның хәммәсе мәмнунниятне белә. Шуңа навад ата-аналар балларның йөрәген күңел белән илтәлса, балам атасыга ақыл идрак ва рәис белән җавап кайтарды. Тәвәллих язгыч еллык, кәскенлек белән телевизорны һаман гадәттән төркемләп иштап чиккән машина дигән екен. Миннәнчә ул гапның ассасы юк эмас. Тадкыкат материаллары күрсәччә телевизор көреп аткан адамның мәңәлектр толкыны уклавыткан чакыты белән охшып китер екен. Шуңа адам телевизор алды да, шундыйла отагын һаман чөң мәңә инкасны хадис кәм мә дикен.

зілзіл пайда қылды көп qismlық телевизия театры аdаmning vаqтын алdы деп qарғашqа unda filьmlarni odati а ko'r uyimizning bu xil odati bol'isingachkiu qizim har qandaq ko'p qismli televiziya teatrini tashabbusko'rlik bilan ko'raylikchi deп aydi телевизорда мәлик ханы көп qiсмlық телевизия театрының қойылы атқанығын дaсlaп qызым сабақтатр а келiп дегенден кейiн ондi бл бiлн u fiльмnі көге н nimish qidii hammamiz ichak ishib kirishibikatdi filmning bosh qahramoni sh qizimning mabudisiga aylandi bu televiзия teatra har kun k soat yettidan o'ngi ushqisim beriladi ammo bu dal qizimnin тoпшырыq ishlaydigan g'ijay mashq qiladigan va roman o'qiydigan vaqti edi qizim odatda maktabdan kelibla oldi bilan toпshыriqlarni ishlab bo'lib g'ijay mashq qiladi unda roman o'qib yoki bir dam o'ynab soat to'qqiz yarimlar bilan uxlaydi Вана андый телевизия театрык кызым тапшырыкны эшләп булуга шул башланытты да, уни күреп, угыча балнам уклайдыга вакыты булады. Буның белән гәҗеш келиш фәра монны укышка вакыт ташмайды. Романны вакытынча кермәй турсын булыды. әмма гәҗәк керсә яңел киргән бугышка һәр көн кеш килмәсе булмыйды. Шуң балыга һәр көн телевизия театрының ахыр кисменә күрмәнг дәймекен дип

Bu başqlarının nəzərində həmə qatlas təklifdə. Çünki ular balalara televizor görkəz tapşırıq işləşini öğətməsəyik. Çünki balların öyrünüşə zəhnini qoyması ki, ən qorxunulmuş şey ballarda kiçikdən tapıb-oğdan öyrünüş prosesini itildirməyə bilməyidi deyə qaraydı. Lakin mən bu məsələdə munda qoyulğan idim. Poşaquş məktəblərində tapşırıqların təğdən tələ cismani əmgəktə işki bulurdu.

Çünki diginin boyu olsa, tapşırıqını işləyəydi, gəcəklə məşq edəydi, televiziyə görüşü onu təsir göstərməyirdi. Adət atalar balığa eşşəslər balının könlündə heç qındıq təkidə qalmaydı. Şuna qızım aş birnəş türklükünü tamamilə nəhayət ubdan masada oturardı. O film başlasa silgəyə gəcə məşq edirdi. Film başlanğından keyin televizora kögəş oturub tapşırıqını işləyirdi. Qızım qayıda filmə bək girişib getdikcə, tapşırıq işləyotgan qul toxtab qaldı. Bundaq çaglaqda orluqda ilanq surulğan və filminnə müqaddime xatim musiqilər veriligə vaxtdan faydalanıb tapşırıqları tez-tez işləyirdi. Şununəki onun tapşırıqları yerinə yetirilsə də, elə-elə qaraganda həllil tezləşdi. Şunundakı tapşırıqni dərslərdəki boş vaxtlarda işləyə bilishni mögünəvoldi. Bir ay öldən kin televiziyadan yenə Məlikə Xan çuna ikinci bölüm verilirdi. Qızımın televiziya məstalığı yenə

balam sali o gəşə qulaqraq. Navad onda quyub-pəsəm özünü başqara bilməyə də gəlib qaladı. Televizya könəş tapşırığını qaldırma işildimi deyili, lakin övün nəzərisigə çoxum təsir etdi. Bu ataların balasının aqılsız, ağsızlığından endişə qıldı əlbəttə. Amma bu atalara şundaq deməkdim. Hər qəndəyişi yəki hadisni yəki yeganə təhlil qilishə bilməydi. Bəllədikə ansızlığın səbəbi çox xil bulub, onun tən tün tulisi ailə tərbiyəsiki nuksolların toğundısı. Məsələn, bəzi atalar ailədə birerməsinin halqlıq toğurkəgəndə, hətdəsə balasının könlüyü, izzət-abroyu, iqtidarı və arzularını bir yəq qayırıb qoyub, özün sür həvəsi ilə popoz qıldı. Balasının qılğanlarını üzəksəlib tənbihləydi. Məsələn, balanın televiziyaya görə vaxtı səl uzrab getib qalsa, televizoru dərhal öçürüb etdi.

Пана телевизиягә булган истәяге, атасының күçük бесеме астыза тәхми күчәйб, ахыри көрәйме, яки көрмәемме дигән телгөлгөллек içдә катты азапланды. Демак бу хлы сол балны тәрбилегәлек эмас, бәлки балның аңлыклыгы ве ишенчесене ярга урганлык хлас. Ишнән ки бала әндә бихсурган юмыраммайса. У фаҡат илтипатлыҡ үнсҙ тәрбиям өйиттәләр, бемалыл үспитләй. Bəllənin vücududa əslində öz-özünə təkamullaşdırıb intiləğan ijobi xüsusiyyət buldu. Navad atalar qullandığı çəkləş tədbirləri balının xalqı və irasında daxil təsir etdirmək, axçı balının məlum bir içkan məsləh üçün həmdən bulaalsa, uçaqda balı bu məsləh davamında özünün tohum qabiliyyətini texnobdan təvliə alıdı. Bunun bilan balının vücududa özün tizgiləş iqtidarı şəkilənildi.

Есімді қылышча қызым тұлық соттыр мәктеп күшіқанда телевизорда Африка ғиятлық бұлыңған қыз намлық бір көп қысымық телевизия театр берілді. Оныңда шанхайлық бір қызының Африкадың кәкен бір савақты шыға көңіл түшіп қалғашқа, түрлі қарсылықлағын еңіп ой шегет білін Африкаға кәткәлікі. Амма африкага күнәмәй чек әрәштат қалық баян қылнатты. Екай вәқәлікі наайты жәліп қарайды.

shunday qilib haii filmning hattorliqda berilgan qismlarning mazmunini personajlarning dialoglari hatto ba'zmuin ko'rinishlarni televizor ko'rgach o'tirib qoldirmay xotirlabmodim buning bilan qizim ozni kuni qaytib kelgandan keyin eliq xotirni ko'rib filmning hatolia beilgan mazmunlarni to'liq bilib olgandan keyin davomini biz bilan birga o'tirib xotirjam ko'rdi bunday qilishimnnedi bolam o'zi mayligi qo'yib boshqarush solimga кеткен ketgan bo'lsini bu ko'nl yumshoqligimdan biraaimi xuiyani foydalanib boqqan mis қызым qizim televizorni qandaq chog'di ko'rish qandaq chog'i ko'rmaslik lozimligini bash qoldi bila bolibmu sini o'lgan siri vaqtni chintuishni oginib oldi qысqaсi tелevизениida vaqtini israb qilmaydigan болды. bollarni kichkidan tartib

Кызым кичіден татып мындак мойты үскешкә, аның да телевизерене дәп вакытны сырап кылысаң бу мойды дидегән идея тәбииле шөкленгән. Шуңа өзи пек яқтырдыга нумла берилгәндә башка вакытларда телевизор көмейди. Нурғун аталар баласыз кич чагылда аның телевизерене кайтка күреше белән кар булмыйды. Шуңа балалар атасы белән күллап-күллап телевизор алдына Amma belə məktəbə kirib tapdıq imtahan deyilərlənin quyğu düşkəndikdən sonra balın televizordan acıtpulamayı avar buldu. Balı ki çaqdan tətbiqlə televiziyaya görüşü adət olunub kəssə, barabara televizor oxumar bulub, başqası qızıqmaydığan buq qaldı da, atasının kin günlərdə televizoru az gör digin gədləri pəhmə gəli tə toyuldu. Yemə yeri balın televiziyaya görüşü addı çəquyulğan ikən, demək onun bu cəhətdəki xoşalığı səvaləkəyləndi.

menan balam bu ish sababli azoblanish mumkin emas u hadislar uni onib buni bahona qilib g'ujrsizi chuqurda bir amalla qilib televizorga birdan bo'zim qarib oladi misolan choy shirasining ustidagi olmidin yemokchi bo'lib chiqqan bo'lsa olmidin birini oldirmay elib oxlab o'tirib ketishlini ko'rsangiz ichingiz pushib titillab ketasiz Ал мені мүн балалақты ақылап оған ненкен, маң үйінгі керіп тапшырықын үшілі әді да бақырсам, ұйжырсығы кән тіләп мәңіп керіп кеткіце, әйені телевизордың көзін үзмейді. Азапын үшіма о? Бізіні көллап құйып, бірден болсымы телевизор көрі ағалығыдың іші қош болды. Бұ анының мәсілігі бәк мүйізәкі қарағалықы, баласының ұлжырсыға дайып керіп кетіп атқан чағады ке көңіл азапларыны біз әмі түшен

chunki odatda tizgininni una qat'iy tutqizmaydim hujuramda kitob ko'rgach o'tirib sal andishim qilib qoldim ammo 5 besh minut o'ta o'tmayla televizornin tars qilib o'chirilgan ovozini oldim o'g'lim hujurning eshikidan beshini tiqib qarab mening un'a qa ochiqlanmaqti yo'q xotirjam kitab o'tirganligimni ko'rib opa man ham topshiriq ishlayman dedida hujursia kirib ketdi

Bundaqca adı, yəni ağlay, kökləy deyib yırsınız, balının gözü ekranda boğunu bilan yürü ki, şeymandan azadlandı. Adət ki vaxtlarda mə oydə televiziyanı azraq görürəm. Çünki balının televiziyə körishigə çəquyuşda atalar ülgü buluşu kerek. Çünki Amerika quruq öğüt nəsiətlədin, mın əla. Bəzi atalar üstü sıxıqısın, şagird qıs, uru ağzığa dəb özünü külləb-külləb oturub televiziyə görür. Balası ucursuzun çıkıp televizyonun alda kilip boğucuya onu ayıplı gül durdu. Olanın zakonu bək adı. Mən digən çoğun adam işləb çoğulukum çıkıp gitaydı de. San oğuşaş kəş işləydiğən tapşırıqım yok. Şuna televiziyaya görsən bu ley veridu. Bıraq sən çoğun. Sən digən bala tapşırıq işləşin, ögün işləşin gərək. Şuna televiziyaya

Faizanın xutine yoki eri televizyodan ayirlamaydi ekan. Ta'ziri chog'lar uyga kelmaydi ekan. Ish qilib ularning uyida televizor ko'llab-ko'llab o'chmaydi ekan. Ahvol shunday bo'lsa, buni nima qilamiz? Ota-onalarga bacha keltirish qiyinlayotgan, hatto ro'y bo'lmayotgan ishni ballardan talab qilish albatta mumkin Ballarga muhitning iziqlanishlariga qarshilik qilishni o'rgatmay, shunday qizit qolani imkon qadar azaytirish Bolların ilahi xislətini tələb qınmay, onları adi məğam xorluqdan pəhrman qılalı. Minincə bolların hamısı məmnuniyyətni bildi. Navada atalar balasının ürəyini küyün bilan iltalsla, balasım atansığa aql idraki bilan, rayişliyi bilan cavab qaytıra oladı. Televiziya hətta eşil təamğa oxşarış günahsız nəsə. Amma onundan qançılıq və zülmün şaqat özümüzə bağlıdır. адатта бала тәрбесті есіл таамларны тоңлатқыы тыкып кулуплап алмай балаларға оныдын лайыкы диiшни өгітеміз Навады тоңлатқы тыкып алсак баллар оны уg'ырлап yепалiшка күніп қалады. Қысқысы айыл тәрбиесисеге haр кандай qышта ата аналар bilan балалар башhкалардын тыqып uyushiрib yuradigan uнndа мush hoшкan oyinni Uşaqlar özünün televizor köröş vaxtına rəisni ifadələşdirməsdən, yəni atanızın hüququp emas, bəlkə əqli intellekti və intilishçiliyi təyinib çəkh qoyışqı adətlənsin. Cümlədənin uşaqlar televiziyəni yəni qəntilik köröşluğunu öz əqlə bilən özü tallaşsın. Qızım, artıq məktəbə çıxdıqdan kən bir qədər mənə sorap baxdım. Sizincə biz sizin televizor köröşünüzə çəkh qoyub baxdıqmı? Yəqai dedi u dərhalla Sizlər əzaldan çəkib baxmığın. Nim desəm məqul deytdinlər. Hətta şaşqan, müşük bilan çaşqan tömür müşük, xarqo çaşqanın hekayəsi digəndə kartun filmlərini istəblə bil oturub köyəydim. Qızımdan yenə yəni sorap baxdım. Onda da özünüzü televizorğa bəx verilib getisdən qandaş təzgiləyirdiniz. Vay tağay dedə qızım pəşin çay qab tutub. Minancə özümə ataydan çək qoymaqmıdım desəmə quldu. M mm, televizor körisgäbek amraq bolsa mummamnda televizor bek çıx vaxtımda berib atmasligim kerak deye oypaydi. Şuğlaşqan mo televizionun romantik qızıq yoq dep qorqoshqa qulumğ birer paji Romaniya ki jurnal çıxıb qalğan çoglarda televizor qoruğun mekanmaydi. Ballarını kiçik vaxtlardan başlapla kitap oquskı adatlandırış ularning keyingki kullarda televizor məstalığından saqlınışnın yaxşı bir usulü. Чөнки бала кич чагыдын татыплыа китап окуч кызыкса, униң ахли кабилити тәхмимдәй тылды. Телевизор дөңнә үзгәчә җылыпкән нәрсәләрнең барлыгыны гөсәм байкы ялайды. Шуныңдәк фикрий тәхми пишип вә ақыл элишәп, нимәнең мөһим, нимәнең мөһимәмәскенә аydınлаштыра алады. Нәтиҗәдә кыммәтлек вакытны телевизорга ат үтүшке күз кыймайдыган

unda odamlar kitobning bolalarni naqadar jilb qillini ilan bola birar kitobga mabtun bo'lib ketsa hatto televizornin unalini aslo bilmaydi shunga kitoblar ortida cho'ng bo'lgan ballar bilan televizor oldida cho'n bo'lgan ballar ahli qobilyat jiatda zo'r farqlandi qisqasi man bu masalda tugullarni tarbiya vositasi bilan yashdim jumladan hadisli bolning har ktiga chek qo'yib olmay uning mamnuniyatini Турыс нишага итеп һелдем. Балның юзәге рәис скынны тұрвамай, турыпа алмай, ичке дөньясына яхшы адатны тадәрәҗә соңдырдым. Демак, буның өзе тәрбие. Буның өзе мәсәлене